ki, biləsiniz. O qızı tapın rubrikasında ikinci bölüm. Pərvin bu dəfə gözəllik və gözəlləşməkdən danışacaq. Bu yaşıma gəldim, hələ də düzgün tonal kremimi tapmamışam deyirsinizsə, gözünüz bəzən düzəndə olsun. Soyuq havaların ən aktual şorbası düşbərə və onun növlərindən desert xəbər verəcək. Dizayn rubrikasında isə söhbət Playhouse evlərdən gedəcək. Beləliklə, başladıq. Hər vaxtın xeyir olsun Pərvin, və nə gözəl bugün səninlə bərabər baxmağa nə var izləyicilərini salamlayacaq və ondan əvvəl amma bax istəyərdim bugünkü mövzumuza maraqlı bir fikirlə başlayaq. Çünki adətən bəylər tərəfindən daha çox söylənilir belə bir fikir ki, məsələn, qadınlar nə istəyir? Hətta bunun haqqında maraqlı və ümumiyyətlə çox maraqlı bir film var Mel Gibson'ın təbii ki iştirakı ilə və ümumiyyətlə güya xanımlar özləri belə nə istədiklərini həyatdan, yoldaşlarından bəzən bilmirlər. Ümumiyyətlə, düşündüm, bəs görürsən, bəylər nə istəyir, yəni kişilər nə istəyir, heç bunun haqqında niyə biz düşünmürük? Əslində, onların da istəkləri heç də az deyil və xüsusən də xanımlardan tələb etdikləri. Çox doğru qeyd edirsən, ümumiyyətlə, fikirləşirlər ki, xanımlar heç özü də bilmir nə istəyir, amma biz çox yaxşı bilirik əslində nə istəyirik. Amma mən düşünürəm, kişilər nə istəyir, xüsusən də xanımlardan. Heç vaxt deyinməyən, nə olursa olsun. İdeal qadın olsun, hə? Deyinməsin. Deyinməsin, niyə gec gəldin, haradaydın deməsin və yaxud da hər zaman baxımlı olsun, hər zaman güləriz olsun. Yəni, onların istəkləri əslində bitib tükənmir xanımlardan, amma görəsən, özləri məhz qarşılığında belə eləyə bilirlərmi, bilmirəm. Doğrudan da bəzən düşünürsən ki, sanki bəylərə ideal bir qadın obrazı lazımdır, o görkəmli olmalıdır, gözəl olmalıdır bundan əlavə. Bəzən istəyirlər ağıllı xanım olsun, amma bəzən onlara bu sərf elə bir fikir vermişsən. Ona görə hətta düşünürəm, ümumiyyətlə, ağıllı xanımlar, hiləgər xanımlar bəzən ağıllıdırlar, amma bunu heç vaxt bildirmirlər və əslində düşünürəm, bu çox düzgün taktikadır. Məncə də ağıllı olasan, amma bunu göstərməyəsən ən yaxşısı budur. Amma əziz bəylər, biz nə istədiyimizi çox yaxşı bilirik. Elə biz də məncə qarşımızda deyib gülən, bizi başa düşən və bizi dəyərləndirən, qiymətləndirən bir bəy olsun istəyirik. Bəli, dəyərli izləyicilərimiz, hər vaxtınız xeyr olsun. Bax, belə maraqlı və biraz mübahisəli bir mövzu ilə bugünkü baxmağa nə vardan sizi salamlayırıq və hər zaman olduğu kimi eyni studiyada düz bir saat ərzində sizinlə mən Sabina və Pərvin olacaq. Mən də hər birinizi salamlayıram və əsas odur ki, siz hər zaman özünüz nə istədiyinizi biləsiniz və istəkləriniz içərisində günah seviyyə və əsasən də baxmağa nə var, baxmaq olsun o istəklər içərisində. Bəli, bu bir saat ərzində bir-birindən maraqlı mövzularımız olacaq. Biz izləyin. Bəli, dostlar, hal-hazırda isə istəyirəm siz ekranlara yaxın əyləşəsiniz, çünki maraqlı bir bölümümüz olacaq, o qızı tapın, belə adlanır və əslində bir dəfə artıq biz onu təqdim eləmişik və izləyicilərimizin bəzilərinə tanışdı, bəziləri üçün bəlkə də bugün ilk olacaq, amma çox maraqlı deyil, hal-hazırda Pərvin burada olarkən mənim bundan haqqında danışmaq biraz düzgün olmaz, elə özün təqdim elə, bugün nə haqqında olacaq bu maraqlı bölüm, elə sənin təqdimatındadır. Aha, mənim təqdimatımda olacaq və adı da çox maraqlı, o qızı tapın, çox çünki bəyəndim. Hər dəfə mənim harda və necə olacağım, yəni hansı məkandan və yaxud hansı mövzu ilə çıxacağımız bəlli deyil. Bu dəfə isə biz, baxmayaraq ki, artıq payız fəslidir, amma havalar hələ də o qədər də soyuq deyil. Elə bizdən hiss olunur, yay qeyimlərdən. Çünki, ümumiyyətlə, çıxmaq da çətinləşir də, yəni soyuq havaya uyğunlaşmaq, makyajdan danışacaq bugün, yay makyajından, az makyajdan. Ümumiyyətlə, fərqi yoxdur. Əslində, yay olsun, qış olsun, az makyaj hər zaman gözəldir. Bax, mən də onu qeyd eləmək istəyirəm, doğrudan da bəzi xanımlar var və əslində onlarda bunu çox bəyənirəm. Baxmayaraq ki, qışdır, payızdır, yaydır, eyni yüngül makyajdan hər zaman, yəni hər mövsümdə istifadə edirlər. Düşünürəm, sadəcə dodaq boyasının rəngində dəyişə bilər, düzdür. Dəyişir. Məsələn, mən fəsillərə uyğun dəyişirəmsə makyajımı, sadəcə mənim dodaq boyamda görsənir ki, mən daha tünd dodaq boyalarına keçməyə başlayıram. Amma digər hallarda yəni mənim makyajım daha da çox almır, çox olmur. Və bu, bax, belə maraqlı növbəti bölümümüz olacaq. Dəyərli izləyicilərimiz, elə isə gəlin bərabər bu dəfə görək o qızı harda tapacağıq. Salam, əziz izləyicilərimiz. Əslində, mən də təhər oyandım və düşündüm ki, sadəcə, bax, gördüyünüz bu eynəyi taxmaqla və açıq rəngli bir dodaq boyası çəkməklə mən bütün işlərimin dalınca rahat şəkildə gedə bilərəm. Axı, yayıdır, makyaj etmək heç kimin ürəyindən keçmir.
Elə ona görə də mən bu şəkildə evdən çıxdım, sadəcə saçlarımı daradım, getdim. Amma yolda eynəyi çıxarandan sonra mənim qarşıma çıxan dost tanış hər birinin mənə sualı məhz belə oldu. Ağlamısan? Bəs niyə gözlərin şişib? Deyəsən yorğunsan. Sonda mən anladım ki, mənim üzümdə və gözümdə heç bir makyaj olmadığı üçün onlar məhz məni belə yorğun və keyfsiz görüblər. Elə bu anda düşündüm ki, nə etmək olar? Artıq demək olar ki, mən belə şəkildə, belə ruh düşkünlüyü heç yerə gedə bilmərəm. Və ən inandığım ustaların yanına gəlib kömək istəmək istədim. Bəli, mən bugün artıq Face Studio-dayım və Eleonora xanım mənə bugün yay fəslində tonal kremdən necə istifadə eləmək olar və necə etmək olar ki, özünü çox makyajlı hiss etməyəsən və isti yay günlərində özünü rahat və gözəl hesab eləyəsən. Məhz mənim bu qənaətə və mən Face Studio-ya gətirən isə mənim tanışlarımın mənə dediyi sözlər oldu. Əgər siz də makyajlı şəkildə çıxmaq istəmirsinizsə və yaxud da az makyajlı və gözəl görünmək istəyirsinizsə, bu sujeti qaçırmayın, çünki mən də bugün sizinlə bərabər öyrənəcəm ki, mən evdən çıxarkən necə makyaj etməliyəm. Bəli, indi yollanırıq Eleonora xanımın yanına, çünki o bizi gözləyir. İndi isə gedirik məhz bu otaqda gözəlləşməyə və bizi burada məni gözəlləşdirəcək xanım gözləyir. Xoş gördük və mən bugün yolda o qədər tərif olmayan sözlər eşitmişəm ki, məhz üzümdə makyaj olmuyor və hamı mənə deyib ki, çox yorğunsan, çox gözlərin şişib, məni bu durumdan xilas eləməyinizi istəyirəm. Sizə sadəcə yüngül makyaj lazımdır, gizli makyaj. Gizli makyaj. Baxaq görək o gizli makyaj, əslində bütün sirrimizi əz xanımlar sizə də verəcək, əgər təbii ki, bizi izləsəniz. Üzümdə gördüyünüz təkcə bir dodaq boyası var idi ki, hətta onda Eleonora xanım mənə çox gördü. Və əslində mənim bugün makyaj etmək daha çətindir. Nəyə görə? Çünki mənim günəşdən üzündə yanıqlar olduğu üçün dərim artıq soyulmağa başlayıb. Bunu da tonal kremsiz gizlətmək çətindir, amma baxaq görək necə olacaq. Özümə də çox maraqlıdır ki, əslində gizli makyaj necə olur? Çünki istər-istəməz biz gözlərimizi rəngləyərkən və yaxud da üzlərimizdə tonal krem çəkərkən bu bilinir. Bunu hansı ustalıqdan Eleonora xanım eləyəcək, ən sonda görəcək. İndi mənim gözümə ten çəkirsiniz yəqin ki. Açıq rəngli bir ten çəkirik. Çünki üzdə ən vacib məncə gözlərdir ki, daha çox yorğun görünəndə, necə ki məndə artıq makyajlı şəkildə görünürdü. Onu aradan qaldırmadan biz daha qəşəng, daha gözəl görünə bilərik. İndi isə biz üzlərimə, üz rəngimə uyğun yüngül tonal krem axtarışındayıq. Çünki gördüyünüz kimi günəşdən tamamilə dərim yanmış şəkildədir və bunu ona uyğun tonal rənglə, kremlə örtmək lazımdır. Təbii ki, bu da ağır olmamalıdır və çox yüngül bir tonal krem istifadə edəcək hal-hazırda. Mənə hər zaman salonda ustalar makyaj edərkən cəlb edən şeylərdən biri odur ki, bir tonal krem yox, bir neçə tonal kremi qarışdırmaqdan onlar məhz dəri rəngimizə uyğun rəng alırlar. Bu da məni hər zaman təəccübləndirir ki, necə olur ki, bir neçə tonal kremi qarışdırıb gözəl rəng əldə eləmək olar. Çünki mən özüm sadəcə bir tonal krem istifadə etməklə istədiyim nəticəni təbii ki, ala bilmirəm. İndi isə Eleonora xanım bir neçə tonal krem qarışdırmanın mənim üz dəri rəngimə uyğun yüngül tonal kremlə dərimi örtür. Mən yüngül nəyə görə hər dəfə vurğulayıram, çünki məhz ağır tonal kremlər yay üçün demək olar ki, xüsusilə də gündüz makyajı üçün yol verilməzdir. Əslində, mən ən çox sevdiyim üz konturlamasıdır, amma Eleonora xanımdan xahiş etsəm də bunu etmədi. Çünki dedi ki, bu gündəlik və yüngül makyajdır və bu zaman konturlama olmur. Amma məni qırmadı, heç olmasa burun konturunu elədi. Çünki makyajda çox gözəl görünür, əgər burun konturlanırsa.
Tək mənim üçün bunu yüngül makyajda, yəni burun konturunu etdi, amma üz konturlarını düşündü ki, mənə məsləhət etdi ki, yalnızca gecə makyajlarında bunu etmək daha məqsəd uyğundur. Yəni, əziz xanımlar, mən bilirəm ki, bir çoxunuz, məsələ bunu evdə özünüz edirsiniz, yaxşı olar ki, gündəlik makyajda bunu etməyəsiniz. Və üz cizgilərini daha səliqəli və yaxud da əksinə səliqəsiz göstərən də məhz qaşlarımızdır. Bəzən görürsünüz ki, makyaj olunub, amma qaşlar çox səliqəsizdir və bu da heç də gözəl görüntü deyil və indi hal-hazırda qaşımı düzəldir Elyanur xanım. Hansı ki, bəzən olur ki, bəzi hissələr eyni olmur, düzgün olmur və bu şəkildə... Ona görə düzəldirik ki, vurğulayız. Elə makyajlar var ki, daha çox... Önəl verir qaşı, o da düzgün deyil. Həm ortada saxlamaq lazım, yəni tamamilə qaşı da vurulamaq lazım deyil, kənarda da saxlamaq deyil. Olduğu kimi də, yəni boşluqları doldurmaq. Yəni, anladım. Bəzən görürsünüz ki, qaşın elə bil, birdən də qaş çəkiblər. Bəzən siz sadəcə sizin etdiyiniz kimi boşluqları doldurmaqla daha gözəl görüntüyə sahib olmağa çalışırıq hal-hazırda. Qaşlar demək olar ki, artıq sona çatır, hazırlanır, amma hələ prosesimiz bitməyib. Mənim bir sualım da oldu Elyanara xanıma ki, biz bugün linerdən istifadə edəcəyik, sürmədən yəni istifadə edəcəyik yoxsa yox. Bildirdi ki, yox və onu əvəzləyən, sadəcə daha təbii görüntü verən kiprin diblərini sadəcə qara və qəhvəyi tenlərin qarışımından olan bir rəng, sadəcə kiprinin diblərinə çəkir hal-hazırda Elyanara xanım. Bu da bizim gözümüzü vurğulayacaq, amma sürmə çəkməyə ehtiyac qalmayacaq. Birazdan tamamilə hazır olacaq, amma gördüyünüz kimi artıq gözlərim gözəlləşməyə doğru gedir. Artıq siz dediyiniz yorğun gözlərim yoxdur. Myself again, myself again, I feel myself again, myself again, I feel myself again, myself again. Gəlib çatdıq xanımların ən sevdiyi prosesə, gözləri ən gözəl göstərən, cəlb edəcəyən kipriləri rəngləməyə, yəni tuz çəkməyə. Amma əziz xanımlar, bunu hovuzda və dənizdə çalışın ki, istifadə etməyəsiz, çünki görüntülər çox bərbad bir şəkildə olur və az öncə də mən qeyd eləmişdim, doğrudan da insan qorxulu kinolara çəkilən personajlara oxşuyur. That's why I'm here, why I'm here, stuck in the shadow of the... Qaldı bizə görək dodaq boyası olaraq Elyanara xanım nə istifadə edəcək? Bir məsləhət almaq istəyirəm. Dodaqları daha kiçik ölçüdə, yəni nazik olan xanımlar və əksinə. Yəni, tüm rəngli və yaxud da açıq rəngli pomadaları kimlər daha çox, yəni dodaq boyalarını kimlər daha çox istifadə etməlidirlər? Yəni, kiçik, bəzən olur ki, dodaqlar daha nazik olanda tüm rəngli dodaq boyası istifadə edin, düşünürlər ki, daha da nazik edə bilər. Yəni, bu səhv fikirdir də? Səhv fikirdir, yox. Əziz xanımlar, o zaman üz quruluşunuza uyğun olmalıdır, yəni xanım deyir. Yəni, dodağınız nazikdirsə və siz tünd rəngli dodaq boyalarını sevirsinizsə, tamamilə rahat şəkildə istifadə edə bilərsiniz, amma təbii ki, bu sizin makyajınıza və geyiminizə və üz cizginizə uyğun olmalıdır. Əslində yox, çünki rəngini çox bəyənmişəm və Elyanara xanım istəyir ki, mənim bu gözəl dodaq boyamı tamamilə mat hala gətirsin, yəni parlısını biraz asın, amma... Mən elə bilirdim ki, dodaq boyam tamamilə gedəcək, amma
qalmış yerindədir və daha təbii görsəndir. Elə bilin ki, sadəcə kiçik bir parıltılı var dodağımda və həmçinin üzlərim bu dəqiqə, yəni tamamilə o artıq yorğun ifadə və əsəbi ifadə tamamilə getdi. Qaldı kiçik bir hiylələr var ki, makyajın onları da tamamlayırıq. Daha sonra saçımızda qayda salandan sonra artıq mən istədiyim yerə, istədiyim şəkildə və çox rahat, özgüvənli bir şəkildə gedə biləcəm. Heç son dövrlərdə də makyajı, highlightersiz təsəvvür etməyimi olar? Təbii ki, yox. Hətta... Mən sizə az olacaq, biraz. Aha, çox az istifadə edəcək. Bu da dərdə sağlam effekt yaratmaq üçün, yəqin ki, parıltı vermək üçün, dərdini daha sağlam göstərmək üçün. Əslində, bir şey deyim, əziz tamaşaçılarımız, biz bayaqdan bəri deyirik ki, az istifadə etmək, yüngül istifadə etmək. Əslində, yüngül makyaj istifadə edərkən o demək deyil ki, biz yarısını istifadə edirik, yarısını yox. Əslində, hər şey istifadə edirik, amma çox az və qədərində və əsasən də rəng seçiminə fikir veririk ki, yəni bayaq Eleonora xanım etdi ki, gizli makyaj. Yəni hər şey olur əslində. Tonal krem də olur, highlighter və digər şeylər də istifadə olunur, amma rənglərini seçmək əsas vacib məqamlardan biridir. Bir də ki, onu necə istifadə etmək, yəni az istifadə etmək. Belə makyajla və bu geyimlə düşündüm ki, əslində operatorumuz yəqin ki, məni təsdiqləyər, düzdür. Bu, daha yaxşı yay əhval ruhiyyəsi verdi elə bir kimi. Təbii ki, mən bundan çölə çıxmağı düşünmürəm, amma bundan həm sizə, həm də bir şəkil çəkib özümə göstərə bilərəm ki, mənim bu güllərlə əhval ruhiyyəm daha da qəşəng oldu. Necədir, Zavr? Yaxşıdır? Zavr da təsdiqlədi ki, çox yaxşıdır, çox gözəldir. Amma çox təəssüf ki, mən bu gülləri elə buradaca buraxmalı olacam. Və indi isə mən tamamilə hazıram. Və artıq eynəksiz, eynək taxmadan belə özgüvənli bir şəkildə çıxıb öz işimin dalınca gedə bilərəm. Və bütün bunlar üçün mənim sadəcə 15 dəqiqəmi itirdim və 15 dəqiqə içərisində tamamilə üzlərimi, gözlərimi bəzəyib Eleonora xanıma təşəkkür edib buradan çıxıb gedirəm. Sağ olun, salamat qalın. Gələn görüşlərdə baxaq görək, biz sizə başqa nələri təqdim edəcəyik. Biz izləməyə davam edin. Bax belə dəyərli izləyicilərimiz, hal-hazırda isə yenidən öz gözəl studiyamızdan baxmağa nə var buraxılışı davam edir və hal-hazırda bəzən düzənin zamanı gəldi və əgər siz də bəzənib düzənməyi sevirsinizsə, onda mütləq bugünkü bu sürəti sona qədər izləməlisiniz. Çünki əslində söhbətimiz çox maraqlı olacaq və tonal kremlərdən olacaq. Hər bir xanımın kosmetik çantasına mütləq olduğu kosmetik və kosmetik məhsuldur, vasitədir və əslində tonal kremdən istifadə asan gələ bilər, amma onu doğrudan da o qədər, yəni çox məsələlər var ki, orada xanımlar səhv seçim elə bilərlər. Məsələn, öz üz rənglərinə görə, dəri rənglərinə görə düzgün bəzən seçim etmirlər və yaxud hər kəs bilir ki, məsələn, daha dəbli görsənmək üçün biz çalışırıq bəzən daha tünd tonal kremdən istifadə eləyək, daha belə deyim gündən sanki bronz bəli effektini almaq üçün, amma burada da təbii ki, hər şeyin həddi var və bəzən bədənimiz ağ olanda üzümüzü yalnız və yalnız belə deyim üzümüzü tündləşdirəndə heç də gözəl görünmür və dərhal, belə deyim, çox səliqəsiz bir obraz yaradır. Və yaxud da əksinə, yəni sənin dəri rəngin tünddürsə və açıq rəngi tonal kremlərdən istifadə edirsənsə və sadəcə üzün ağ görünürsə, bu çox, dediyim kimi, gülünc görünür və heç də yəni, gözəl görüntü olmur. Mən ümumiyyətlə tonal krem seçəndə çalışdığım, ümumiyyətlə tünd dəri rəngini çox sevirəm. Yayda ümumiyyətlə, yəqin ki, sən də yadındadır ki, mən tünd dəri rəngim olmasına baxmayaraq yenə də dərimi tündləşdirmək üçün yəni, hər zaman çalışırdım ki, günəşdə olum, yəni dənizə gedim. Amma buna baxmayaraq hər zaman da tünd tonal kremlərdən istifadə edirəm. Həm dəri rənginə seçilməsini sevmirəm. Mən tonal kremi sadəcə üzümdə tonlaşdırma aparmaq üçün istifadə edirəm. Yəni, üzümün rəngini açmaq və yaxud da ki... Və qışda bəs necə rəngini dəyişmirsən? Çünki məncə mütəxəssislər söylüyürlər ki, əgər təbii ki, yayda biz qaralırıq və yayda bir ton
ya bir neçə ton, məsələn, tonal kremimizi daha tündü edə bilərik, amma qışda bədən yavaş-yavaş artıq dəri öz rənginə qayıdır və artıq eyni tonal kremi istifadə eləmək düşünürəm düzgün olmaz. Təbii ki, yəni bədən rəngi açıldıqca sən də bir neçə ton təbii aça bilərsən, amma yenə də, yəni mən tərəfdarıyam ki, tünd dəriyə sahib olan xanımlar daha açıq tonal kremlər istifadə etməsinlər. Yaxşı olar ki, mən daha çox qarışdırıram. Məsələn, daha çox tünd tonal kremlərim var ki, onlarla bəzi açıq rəngi tonal kremləri qarışdıranda ortaya çox gözəl bir rəng çıxır. Və ümumiyyətlə, belə bir fikir var, yəni vizajistlər söylür, əslində Pərvin düzgün vurğuladın, məsələn, ideal məhz öz dərimizə uyğun tonal kremi bəzən seçmək çətin olur, çünki baxırsan seçim o qədərdir, indi hal-hazırda yəni kosmetik mağazalara gedəndə, yəni həddindən artıq fərqli-fərqli brendlardan, markalardan tonal kremlər çoxdur və çeşidləri boldur və rəngləri də fərqlidir, amma elə olur ki, seçirsən, biri tünd olur, biri çox açıq olur, biri bəzən qırmızıltı effekti verir və tam özünə uyğun seçə bilmirsən, o zaman mütəxəssislər söylürlər ki, əslində biz iki rəng qarışığını ala bilərik, ən tünd rəngini alırsan və onu düşünürəm, istədiyin tonal kremlə qarışdıranda və ümumiyyətlə, sırf özünə uyğun, öz üz tipinə, üz dərinə uyğun rəngi seçimi olur. Hətta tonal kremin rəngindən də əlavə onların, yəni bəzən görürsən, su tərkibli olur, daha duru şəkildə və yaxud da ki, daha qatı şəkildə tonal kremlər olur. Təbii ki, daha qatı şəkildə olan tonal kremi istifadə etmək çox çətin olur və üzdə səliqəsiz bir effekt yaradır. Onda belə yenə balanslaşdırma aparıb su tərkibli tonal kremlə, yüngül tonal kremlə dediyim digər, yəni ağır və quru tonal kremi istifadə etmək birlikdə daha gözəl görsənir. Və düşünürəm ki, bu bizim bildiklərimiz idi. Əlbəttə ki, biz bu işin peşəkarı deyilik və bacardığımız qədər gündəlik makyajlar eləyirik. Sizin üçün, sizin qarşınıza çıxanda hazırlaşmaq üçün də bizi təbii ki, peşəkar xanım Sima xanımı da buradan təşəkkürümü bildirmək istəyirəm ki, bizi hər zaman belə hazırlayır və sizin qarşınıza çıxmamıza kömək olur. Amma biz özümüz əgər evdə makyaj eləyiriksə, tonal krem necə seçilməlidir? Gəlin onu birlikdə baxaq, izləyək. Makyajın olmazsa olmazı tonal krem sizin üçün də vazgeçilməzdirsə, o zaman bədəninizə ən uyğun tərkibdə tonal krem axtarmaqdan sıxılırdısa, evdə tonal kremi özünüz hazırlaya bilərsiniz. Evdə makyaj vəsaiti hazırlamaq üçün mümkün görünməsə də, əslində çox asandır. İşdə, evdə rahatlıqla edə biləcəyiniz tonal krem resepti bundan ibarətdir. 1 çay stəkanı kakao, 1,4 stəkan qarğıdalı nişastası və ya ararot unu, maranta adlı qamışdan ya da ona bənzər bitkilərin köklərindən çıxarılan bəyaz bir tozdur. Nişastadan daha incədir. 2-3 damla zeytun, zəncəfil və ya kokos yağı, 1 çay qaşığı darçın, 1 yemək qaşığı bentonit gil, 10-12 damla E vitamini, 12 damla lavanda efir yağı, və tonal kreminin hazırlanmasına da gəlib çıxdıq. Tonal krem etməyə başlayarkən ən əhəmiyyətli nöqtə metal olmayan bir qab istifadə edilməsidir. Çünki bentonit metal ilə əsla təmas etməməlidir. Qarışıq qabda əvvəl aratot unu və ya qarğıdalı nişastası qoyun, ardından bütün vəsaitləri sırayla əlavə edib və toz halına gələnə qədər yaxşıca qarışdırın. Bu qarışığın rəngini bədəninizlə müqayisə edib, uyğun olub-olmadığını təyin edin. Rəngi dündləşdirmək istəsəniz, darçın və kakao əlavə edə bilərsiniz. Rəngi açmaq üçün isə ararot unu əlavə edin. Uyğun rəngə qənaət gətirdiyinizdə ağzı qapaqlı bir qaba qarışığı əlavə edin və istədiyiniz zaman istifadə edin. Kremi fırça köməkli ilə tətbiq etsəniz, daha təsirli bir nəticə əldə edərsiniz. Bax belə, dəyərli xanımlar, artıq bahalı tonal kremlərə almağa ehtiyacınız belə qalmayacaq. Bizimlə bərabər hər zaman bəzənib düzənin ki, bəzəkli görünəsiz.
xəmir xörəklərdən ən çox sevilən təbii ki, düşbərədir və əvvəllərə nəzər salsaq, daha çox məhz Bakı kəndlərində hazırlanan bu xəmir xörəyi hal-hazırda demək olar ki, bütün ailələrdə bişirilir və ümumiyyətlə xəmir xörəklərinin belə deyim həvəskarları mütləq və mütləq düşbərə yeməlidirlər və ümumiyyətlə düşbərəni sevirlər. Amma belə bir maraqlı məqam var ki, məsələn, düşbərənin xüsusi hazırlama qaydası var və həmin qaydaya görə sən demə əslində bu mənim üçün yeni oldu. Bugün araşdırdım. Deməli, bir şorba qaşığına düz 12 ədəd düşbərə yerləşməlidir ki, o ideal sayılır. Amma bizim azərbaycanlı xanımlar o qədər peşəkardılar ki, bəzən həmin o bir xörək qaşığına 20-yə qədər düşbərə yerləşdirə bilirlər və əslində o düşbərəni nazik, xırda-xırda hazırlamaq daha çətindir, nəinki böyük. Və bu ilə bağlı hətta maraqlı bir lətifə də oxumuşam, deməli. Deyir ki, mənim anam o qədər peşəkardır ki və hiləgərdir ki, hətta düşbərəni elə bükür ki, çox xırda bükür ki, çox olsun, amma atam ondan da hiləgərdir, 2-2 yeyib və 1 hesablayır. Ümumiyyətlə, düşbərə mənim üçün bir qaşığa 20 ədəd yerləşməlidir filan. Bunlar mənim üçün o qədər də önəmli Necə deyil. Necə alanda, əsas dadda olsun. Dadı önəmlidir. Düşbərə o qədər də sevən deyiləm. Xəmir xörəklərindən sadəcə və sadəcə artıq havalarda soyuyub, bir neçə dəfə artıq yemişəm. Xingəl mən çox sevirəm, amma düşbərə olsa yeyərəm, bəlkə də olmasa yemərəm. Yəni, o qədər də mənim üçün var insanlar ki, havalar soyuyan kimi ağıllarına ilk gələn məsələn yemək olur. Amma məhz sən deyən variantda onu sayanlar belə var. Yəni, bunun həvəskarları belə var. Həvəskarları var və doğrudan da bu çox böyük bir bacarıq tələb eləyir və əslində hal-hazırda düşbərə bilirik ki, kiçik bir qulaqcıq şəklində bükülür və əslində bu sözünün etimologiyasını da araşdırdım və hal-hazırda istəyirəm bütün bizi izləyən tamaşaçılarımıza, izləyicilərimizə də çatdırım. Sən demə, deməli, düşbərə sözünün etimologiyası fars dilində küsebəri, yəni ki, deməli, quzu qulağı deməkdir. Amma əslində baxmayaraq ki, bax, sözün etimologiyası farsdır, yemək özü türk mənşəlidir. Bax, belə izləyicilərimiz, əgər düşbərədən danışıb sizi həvəsə saldıqsa, gəlin baxaq görək, ümumiyyətlə, bayaqdan bəri haqqında danışdığımız o düşbərə və onun növləri ümumiyyətlə necə o qədər səliqəli etmək olar ki, Səbinənin də qeyd etdiyi kimi bir xörək qaşığına məhz 12, hətta bəzən 20 ədəd düşbərə yerlərsin. Gəlin izləyək. Düşbərə bir çox millətlərin milli mətbəxində olan təamdır. Afrikadan başlayaraq Şimali Amerikaya dək. Sadəcə adı, bükülmə forması və tərkibi fərqli ola bilər. Azərbaycanın milli mətbəxində düşbərə xəmirdən və ətdən ibarətdir. Çində isə ətlə birgə xəmirə krivet və yaxud digər ərzaqlar da qatılır. Slavyan ölkələrində isə kartof, göbələk, toyuq, hətta gilanarla da ola bilər. Düşbərələr şirin, turş, qaynadılmış, pörtlədilmiş və yaxud qızardılmış olur. Çin mətbəxində düşbərənin hazırlanması əsl incəsənət hesab edilir və onları ən çox Çin təqvimi ilə Yeni İl bayramında hazırlayırlar. Şaumay düşbərəsinin hazırlanması xəmirin yoğrulması ilə başlayır. Ümumiyyətlə, un və su düşbərənin əsas komponentləridir. Xəmir qarışdırılıb, tam yumuşalandan sonra uzun sob yoğrulur və ətə uyğun şəkildə nazik-nazik yayılır. Hər xəmir qatının ortasına öncə ət, üstünə isə krivet qoyulub bükülür. Qeyd etdiyimiz kimi, düşbərələr müxtəlif ölçü və formada olur. Bu düşbərələr isə yarım ay şəklində düzəldiləcək. Bu iki növ düşbərə arasında elə yeganə fərq də budur. Ətin tərkibi isə eynidir. Özbəkistanca düşbərəyə çuçvara deyirlər. Hazırlanmasına isə 1 kg un, 2 ədəd yumurta, yarım xörək qaşığı duz və yarım litr ilıq su lazımdır. Hazır xəmiri təxminən 20 dəqiqə ərzində qapalı saxlamaq lazımdır.
xəmir tam hazır olana qədər əti hazırlayaq. Bunun üçün 1 kilogram ət, 500 qram soğan, duz istiyot zövqə görə, 2 çay qaşığı cirə əlavə edib qarışdırırıq. Xəmir yoğrulub hissə-hissə doğranılır. Arasına ət qoyulub bükülür. Qazanda isti su qaynayan kimi çüçvaralar qaynadılıb bişirilir. Süfrəyə verilərkən düşbərənin üzərinə kərə yağı əlavə olunmalıdır. Dəbli görsənmək nəinki xanımların, eyni zamanda ümumiyyətlə bütün insanların arzusudur və bugün biz dəb bölümdə ümumiyyətlə dəb hilələrindən danışacaq. Hilələr deyəndə nədənsə xanımlar ağlama gəlir, çünki adətən biz xoşlayırıq, məsələn, geyimlərdə hansısa maraqlı bir kombinlər yaratmaq, ümumiyyətlə dəbləri, bəzən tərzləri qarışdırmaq və əslində bu mənim çox xoşuma gəlir. Demək ki, qadınlar bu məsələdə daha belə bacarıqlıdırlar, tamamilə doğrudur və dəb hilələri dedikdə bəzi məqamlar var ki, məsələn, xanımlarımızda fikir vermişəm. Əslində xanım necə arıq olmasına baxmaraq, hər zaman ondan da arıq görsənmək istəyir. Və elə belə xanımlara çox maraqlı bir məsləhətim var. Deməli, sizi daha arıq göstərən dəb hilələrindən danışmaq istəyirəm. Belə ki, məsələn, mütəxəssislər söyləyirlər ki, əgər daha arıq görsənmək istəyirsiniz və boynunuzun daha hündür olmasını düşünürsünüzsə, o zaman yaxşı olar ki, məsələn, üst geyim daha uzun olsun, alt geyim isə qısa. Demək ki, məsələn, hansısa uzun köynəyinə siz qısa şort geyinə bilərsiniz. Bundan əlavə, hər kəs bilir ki, uzun xətlər, geyimdə olan uzun xətlər təbii ki, bizi daha hündür və daha arıq göstərir və bundan əlavə, bu yaxalarda belə bir məlumat da çıxmışdı qarşıma. Deməli, bütün başdan ayağa qədər eyni tonda biz geyinəndə o da bizim boyumuzu daha hündür və bizi daha arıq göstərir. Və sənin hansı belə bir hilələrin var? Məsələn, hal-hazırda bəlkə bizim xanımlara paylaşasan. Ümumiyyətlə, proporsiyalar var ki, elə xanımlar var ki, onun beli çox incədir və yaxud da ki, yəni proporsiyalara uyğun geyinmək, əgər səndə yuxarı hissə daha əgər kökdürsə, məncə düşünürəm ki, daha belə deyək, salaş geyimlər, yəni boş geyimlər, amma yəni arıq olan hissəni daha çox gözündə çəkmək, amma digər hissəni isə digər geyimlərlə, yəni onu örtən bir geyimlər istifadə eləyəndə, məsələn, mən öz geyim ölçülərini danışım, baxmayaraq ki, mənim geyim ölçüm XS və bəzən S olur, amma mənim belim daha incə olduğu üçün mən özümü daha arıq göstərəcək geyimlər seçmək istəyirəmsə, məhz belimi vurğuluyuram. Yəni, beli dar olan geyimlər geyinirəm və yaxud da ki, topiklər geyinirəm, bu artıq mənim o belimin incəliyini üzə çıxarır. Və bax, tamamilə razıyam, məsələn, sən bilirsən öz bədən proporsiyaları və artıq geyim seçərək onları vurğulamağa çalışırsan, əgər hardasa belə deyim, düzgünlük, uyğunsuzluq varsa, onları təbii ki, biz daha istəyirik gizlədək və xanımlarımıza da əslində hal-hazırda payızdır, qışa doğru gəlirik və məsələn, belə bir məsləhət vermək istəyərdim. Deməli, keçən il dəbdə idi, hal-hazırda da bunu müşahidə edirəm. O yun, oversize, sviterlar, vadalaskalar və çox sevirəm. Əslində onlarda insan özünü, necə belə deyim, sərbəst, hər yerdə öz, sanki evdəsən. Qısa şortlarla həmin o dediyin oversize köynələri geyinmək o qədər gözəl görünür ki. Elə hal-hazırda mən xanımlarımıza da onu demək istəyərdim. Məsələn, adi onu alsalar, belə gör nə qədər yəni, əllərindən tutacaq və nə qədər geyimlərlə çox düzgün və dəbli kombin etmək olar. Elə qısa ətəklə, qısa şortla və yaxud lasin dar, dap-dar şalvarla gözəl olunur. Və bəzi xanımlar var, artıq mən xoşduram elə eləmək. Deməli, oversize həmin o yun sviterla uzun çəkmə geyinirsən və çox dəbli görsənir və çox rahatdır. Adətən, rahat olan geyimlərdə özümüzü bəzən elə də yaxşı hiss eləmirik, amma bu həm rahat, həm də çox dəbli və görkəmli olur. Mənim qaydrobumda sən dediyin kimi oversize sviterlər və uzun çəkmələr və qısa şortlar qış üçün həddindən artıq çoxdur və mən bir az da havaların soymağını gözləyirəm ki, həmin artıq o şortlarla dediyim kimi kombinlər edib geyinim. Bax belə dəyərli izləyicilərimiz, artıq siz də bizim maraqlı dəbli bölümümüzü izləyin və daha da dəbli görsənin. Baby,
Hal-hazırda isə dəyərli izləyicilərimiz, gəlin keçi dalaq çox maraqlı və qalmaqalı show biznes dünyasında. Baxaq orada bugün hal-hazırda nələr baş verir və ümumiyyətlə düşünürəm, adətən biz hansısa məşhur simaları, tanınmış belə deyim, insanları izləyəndə əslində əminəm ki, bir çox insanların fikrində belə bir məsələ yaranır ki, məsələn, onlar baxımlıdırlar, gözəldirlər. Heç bir nöqsanları yoxdur, olsa belə onlar təbii ki, pul sayəsində tez bir zamanda əməliyyat elətdirirlər və yaxud hansısa qüsurlarını düzəldirlər və ümumiyyətlə, hər kəs idealdır, amma əslində heç də belə deyil, dəyərli izləyicilərimiz. Və elə bugün, ümumiyyətlə, show biznes xəbərlərində istəyirəm maraqlı məqamı sizinlə paylaşım. Məsələn, nöqsanlı məşhurlar, hansılar ki, heç də ideal deyirlər, sadəcə olaraq düzgün geyim sayəsində, ümumiyyətlə, düzgün makiyaj, özlərinin təqdimatı sayəsində qüsurlarını örtə bilirlər və əslində
söhbət Kira Knightley-dən gedir. Hər kəs bilir ki, bu qadın çox istedadlı aktrisadır və bundan əlavə çox gözəl xanımdır və əslində tez-tez onun izləyiciləri ona hər kəs bilir ki, yəni bədəni çox gözəldir, idealdır, amma buna baxmayaraq sinəsi kiçikdir və hətta izləyiciləri, fanatları dərhal bir neçə dəfə söyləyiblər ki, yaxşı olardı ki, plastik əməliyyat elətdirsin, amma bütün bunlara baxmayaraq Kira Knightley öz görünüşündən həddindən artıq razıdır və hər dəfə söyləyib ki, öz bədənimdə heç nəyi dəyişməyəcəm. Əslində çox gözəl. Ümumiyyətlə baxırsan ki, hər şey hər kəs standartdır, hər kəsin bədən ölçüləri standart olmağa doğru gedir. Amma öz insan öz bədənini sevməsi, tanıması və onunla qani olması çox gözəldir məncə. Ətrafın nə deməyinə baxmayaraq, əgər sən öz ölçülərinə razısansa, məncə həyat belə gözəldir. Və ümumiyyətlə xüsusən də Kira Knightley dedikdə artıq hər kəs onu belə qəbul edib və bundan sonra dəyişikliyi eləmək əslində heç də düşünürəm düzgün olmazdı və bundan əlavə əminəm ki, Christina Aguilera-nı da çox sevirsən və onun mahnıları ilə, ifaları ilə uşaqlığımız keçib və doğrudan da çox sevimli bir ifaçı idi vaxtı ikən və əslində heç fikir verməmişdim, amma sən demə onun ayaqları bədəninə nisbətən çox qısadır. Və amma söylənilir ki, heç vaxt izləyici və ümumiyyətlə tamaşaçı bunu hiss eləmir, çünki o düzgün bədən belə deyim, düzgün bədən quruluşu olmasına baxmayaraq o geyimləri düzgün seçir və ayaqlarının qısa olduğu heç vaxt hiss olunmur. Ümumiyyətlə bir çox xanımlar ayağın qısa olmasından əziyyət çəkirlər belə deyə, daha çox istəyirdi hər kəs uzun ayaqlara sahib olsun, amma məhz bunun üçün necə geyinmək lazımdır? Məncə bu sujetimiz ümumiyyətlə Kristina nələr eləyir? Məncə o köməklərinə çatacaq. Elə isə dəyərli izləyicilərimiz, gəlin baxaq show biznes dünyasından Leyla bizə daha nələr danışır. Müğənni Robi Williams 3-cü dəfə ana olan Türk xanımı Ayda Field üçün Kaliforniyadakı malikanəsində Topkapı sarayındakı Validə Sultan köşkünün bənzərini inşa etdirir. İngilis müğənni bunu həyat yoldaşına 3-cü doğum hədiyəsi olaraq bağışlayıb. 2010-cu ildə ailə quran cütlüyün Teodor adlı qızı, Charlton adlı oğlu var idi. Onların Kaletta adlı daha bir qız övladı dünyaya gəlib. Robi Aydanın 2015-ci ildə Topkapı sarayında görüb bəyəndiyi Validə Sultanın otağı Beverly Hills-dəki malikanəsində inşa etdirib. Bunun üçün 12 nəfərlik heyət, Sultan 3-cü Muradın anası Nurbanu Sultan tərəfindən inşa olunan və 18-ci əsrin sonlarına doğru Sultan 3-cü Səlimin 2-ci mərtəbədə əlavə etdirdiyi Validə Sultan köşkünün eynisini hazırlamaq üçün 2 ay Topkapı sarayında araşdırmalar aparıb. Fenomen serial Ufak Təfək Cinayətlərin Mərvəsi Aslıhan Gürbüz 5 gündür çəkilişlərdə iştirak edə bilmir. Buna səbəb aktrisanın səhhətində yaranan problemdir. Belə ki, ötən il çiyinlərində yaranan problemlərlə bağlı çətin günlər yaşayan Aslıhan bu dəfə bel yırtığı ilə üz-üzə qalıb. O, şiddətli şəkildə ağrılarının olduğunu bildirərək serial çəkilişlərindən imtina edib. Müğənni Zamiq Hüseynov fevralın 10-da Heydər Əliyev adına sarayda konsert verəcək. Konsert Zamiq Hüseynovun səhnə fəaliyyətinin 15 illiyinə həsr olunub və hesabat xarakteri daşıyır. Demək olar ki, öz repertuarıma müraciət edəcəm, möhtəşəm bir konsert olacaq, buna inanıram. Çalışdığım qədər konsertə gələn insanları zövqlü musiqi ilə qarşılayacaq, deyə Zamiq bildirib. Bundan əlavə, Zamiq Hüseynov dəvətnamə verəcəyi şəxslər barədə də danışıb. Elə insanlara dəvətnamə verərəm ki, mənim konsertimdə səhv axtarmasın. Yəni, Zamiq niyə belə geyindi, nə üçün bu mahnını bu tərzdə oxudu və s. Belə şeyləri çox görürəm. Konsertə gedirəm, görürəm ki, nəsə danışmağa söz axtarırlar. Statın sonu. Aktyor Çağatay Ulusoy daha əvvəl də 2 dəfə küsüb barışdığı aktrisa sevgilisi Duyğu Sarışından ayrılıb. İçəridə serialının çəkilişi zamanı tanış olan cütlük bundan sonra dost olaraq qalacaqlar. Çağatayla Duyğunun ayrılmalarına isə Ulusoyun xarici dil biliyini təkmilləşdirmək üçün Amerikada daha çox vaxt keçirməsi və sevgilisi ilə görüşə bilməməsi səbəb olub. İndi isə növbə gəlib çatdı maraqlı bir rubrikamıza.
Playhouse evlərdən danışacağıq bugün. Ümumiyyətlə, dizayn sevənlər və yaxud da ki, bu kiçik evlərlə maraqlananlar bizə ekrana yaxın əyləşib izləyə bilərlər. Çünki nəinki uşaqlar üçün, hətta mənim özüm üçün də həddindən artıq maraqlıdır. Bir neçə mağazalarda mən bu yaxınlarda gördüm və bəli, onu uşaqlar üçün aldılar ki, o ev, kiçik taxtadan hazırlanmış kiçik evlərdir onlar və uşaqlar belə deyək, öz oyuncaqları ilə və yaxud elə bilirsiniz ki, doğrudan da əsl evdir səbinə, amma içində yataq otağı, yəni hər bir şey var, sadəcə balaca bir ev. Və bunun artıq, məsələn, keçmişdə əlbəttə var idi, daha belə primitiv formalarda, amma mənim bu yaxınlarda gördüyüm taxta bir İnsan ev idi. İnsan öz istəyir içində yaşasın. Çox böyük bir ev idi əslində, yəni uşaq üçün nəzərdə tutulan çox böyük bir ev idi və içində də hər bir şey, otaqlar, uşaq otağına qədər pləkənlər və hər şey. O qədər gözəl görünürdü ki, yəni saatlarla, yəni orada sən özün də vaxt keçirə bilərsən, yəni tamamilə qayıdırsan uşaqlığına və düşünürəm ki, hardasa bəlkə bizim indiki uşaqların oyuncaq və yaxud da ki, yəni dövrə ilə bir vaxta gəlib çatıb ki, onlar daha şanslıdırlar. Çünki daha maraqlı nələrəsə sahibdirlər. Və dediyim kimi, Playhouse evlərdə məhz nəinki uşaqlar mənim özüm üçün çox maraqlı idi. Tamamilə səninlə razıyam və xüsusən də bax, vurğuladın ki, bizim uşaqlığımız biraz daha fərqli olub. Deməzdim ki, pis olub. Sadəcə olaraq hal-hazırdakı uşaqlar bəlkə də müasir zamanla ayaqlaşırlar. Daha oyuncaqları müasir də texnikadan daha yaxşı başları çıxır. Amma doğrudan da bir məqamda razıyam ki, hal-hazırda oyuncaqlar həddindən artıq müasir və maraqlıdırlar. Bəzən böyüklər belə çalışırlar onlarla oynasınlar və belə deyim, çox maraqlı gəlir və hal-hazırda bax, xüsusi bu Playhouse evlərdən danışarkən mənim yadıma çıxdı, deməli biz balaca olanda bizim belə bir müasir playhouse-larımız yox idi və biz sadəcə əlimizdə olan deməli əşyalardan istifadə edirdik. Bəzən evdə deməli stolları birləşdirib nəyənsə hansısa adiyalla, yəni ki belə örtürdü və içində sanki özümüzə bir balaca bir ev qururduq. Yəni eyni şeyi özümüz hazırlayırdıq. Daha bəlkə deyərdim belə deyim. Bununla bağlı daha bacarıqlıydıq. Çünki məncə də ümumiyyətlə indiki dövr elə dövrdür ki, sən düşün ki, artıq uşaqlar düzdür bir tərəfdən texnika ilə yaxşı bacarıqlar var, istifadə edirlər, amma bir tərəfdən sağlamlıqlarına olan ziyanını düşünəndə və yaxud da ki, biz nələrisə ev hazırlamaq üçün beyin işlətmək durumunda qalırdıq, vəziyyətində qalırdıq ki, nəyi necə eləsək, artıq o evi oxşayar və yaxud da biz onu özümüz yaratmağın sevincini yaşayırdıq. Nə, artıq hər şey hazırdır. Daha yaradıcılıq. Və biz hazır bir şeyi öz övladımıza və yaxud da ki, yaxınımıza hədiyə edirik və o, məncə daha hazıra öyrəşir uşaqlar. Tamamilə razıyam və ümumiyyətlə bu Playhouse-lar son zamanlar çox dəbdədir dəyərli izləyicilərimiz. Elə isə gəlin baxaq, Aliyə bizə bu maraqlı oyuncaq evlərdən daha nələr danışacaq. Playhouse evlər. Beynəlxalq təcrübədə memarların balacalar üçün layihələndirdikləri belə müasir evciklər Playhouse, yəni oynamaq üçün evlər adlanır. Belə evlər uşaqların ölçülərinə uyğunlaşdırılır, onların zövqünə və istəklərinə uyğun olur. Çətin olan iş xarakterini, zövqünü, istəklərini tam mənada bəyan edə bilməyən uşaqlar üçün məkanların yaradılmasıdır. Uşaqlıq illəri yadda qalan xoş keçməlidir. Məhz bu səbəbdən uşaqların oynaması, gözəl vaxt keçirməsi, öyrənməsi üçün digər faktorlarla yanaşı düzgün, etibarlı, təhlükəsiz oyuncaqlara ehtiyac duyulur ki, onların mənəvi həyatında böyük rol oynayan uşaq evcikləri xüsusilə diqqətə layiqdir. Həyətdə, yaşlılıqlar arasında ya da uşaq otağında qurulan belə evlərin ölçülərinin eni, uzunu, hündürlüyü 1-3-1-8 metr arasında dəyişir. Bu tip evlərdə şərait adi evlərə maksimum yaxınlaşdırılır. Burada adi həyatdakı səsləri, telefon zəngi, danışıq, su şırıltısı səslərini çıxara bilən qurğular, mebellər, məişət əşyaları da yerləşdirilir. Hətta uşaqların evləri üçün İşıqlarını yandırıb söndürə bilməsi üçün də şərait yaradılır. Bugün dünya praktikasında bahalı oyuncaq evlərinin satışı ən gəlirli işlərdən birinə çevrilib.
Şirkətlər müştərilərini cəlb etmək üçün hətta məşhurların evlərinin balaca surətlərini də hazırlayırlar. Dünyada ən çox kral ailəsinə məxsus evlərin surətləri satılır. VIP müştərilər sırasında isə məşhur aktrisalar, idmançılar, kral ailəsinin üzvləri və sadəcə çox varlı insanlar var. Hazırda bu ənənə davam etməkdədir. Bu evcikləri istənilən üslubda layihələndirmək olar. Klassikadan tutmuş ultra müasib üslublara qədər. Evciklər ümumi ansamblın kompozisiyasından asılı olaraq seçilsə, daha düzgün olar. Uşaqların mənəvi dünyasının formalaşmasında bu tip evciklərin əvəzsiz rolu var. Bəzən uşaqların da öz dostları və oyuncaqları ilə öz məxfi danışıqları olur. Şəxsi ev sahibi olan uşaqlar dərhal özlərini böyük hiss edirlər. Öz zövqlərinə uyğun olaraq evlərini bəzəyirlər, mebellərini yerləşdirirlər. Eyni zamanda uşaqlar nizam-intizama alışırlar. Evciklərində təmizliyi qoruyub saxlayır, öz əşyalarını səliqə-səhmanla düzürlər. Erkən illərdən bu prinsipləri özündə aşılayan uşaqlar özgə əməyinə də hörmətlə yanaşırlar. Uşaqlar üçün oyun evcikləri mənzildə və təmiz havada qurmaq olar. Onlar zəhərsiz, plastmas məhsullardan istehsal edilmiş parlaq, güngül bloklardan və təmiz ağac materiallardan formalaşdırılır. Təmiz, ekoloji taxtalardan hazırlanan 1,8 kvadrat metrlik mini kotejlər modeli müxtəlif ola bilər. O, bir və ya iki otaqdan, açıq və ya qapalı eyvandan ibarət ola. Torpaqda və ya otluqda qurula bilər. Uşaqlar üçün oyun evcikləri bir çox aksesuarlarla təchiz edilir. Müxtəlif oyuncaq mebeli, məişət avadanlıqları, telefonlar və s. onunla oyunu daha çox əyləncəli edir. Həqiqətən də həyatında belə evciyi olan ailənin övladı öz uşaqlığını daha maraqlı keçirərək və onun qazandığı mənəvi dəyərləri gələcək həyatında təsirsiz ötüşməyəcəkdir. Çünki insan amili hər zaman bütün layihələrin açarıdır. Və belə dəyərli Güney Azərbaycan izləyicilərimiz, bu gün də biri-birindən maraqlı süjetlərimizlə çox təəssüf olsun ki, artıq sağollaşırıq sizinlə, lakin heç də keyfinizi pozmayın, çünki siz bizi hər zaman izləyə bilərsiniz, əlbəttə bizim sosial şəbəkələrin sayəsində. Hal-hazırda ekranlarınızda bizim YouTube, Facebook və Instagram səhifələrimizi görürsünüz və daim 24 saat ərzində məhz orada bizi tapa bilərsiniz. Bəli, artıq Sabinanın dediyi kimi sosial şəbəkələrdən danışdıq. Bizi hər zaman izləyin. Əgər təkrarları yenidən-yenidən izləmək istəyirsinizsə, ekranda gördüyünüz Sabinanın qeyd etdiyi sosial şəbəkələrdən mütləq baxın, təkliflərinizi, iradlarınızı da bizə yazıb bildirə bilərsiniz. Növbəti buraxılışlarda görüşmək ümidi ilə özünüzə yaxşı baxın. Hələlik.